Burada danışdı Allahımız, efirə verildi. Abi sen çok da bağlı, ben cürasım baktım baxırım, rastım bir tarafım baxırım. Sözler olsun, amin xeyrim, çekilir, ne işimiz yok, ne kadar. Ya bizim sözümüz, yeter, çar. Alın, alın, size müraciətimiz olmaq ibarət. Günün əsas olaylarına bir yerdə nəzər salacaq, xəbərsiz başladı. Amir müəllim, salam. Göyçayarının Şəkil kəndində yaşayıram. Adım Məmməd Səhrəb Məbudoğlu. Bura mənim pay torpağımdır. 4 hektar yarımdır. 4 hektar yarım torpağı 28 ildir əkirəm, biçirəm, becərirəm. Bax indi görünkən taxıl sahəmdir mənim. Taxıl sahəsi bir hissəsi də taxıl sahəsinin o tərəfi yoncadır. 4 hektar yarım torpağı 28 ildir istifadə edirəm, mənim istifadəmdədir. İslahat komissiyası buranı ölçüb verib mənə. Ölçüb verib gedəndən sonra 2000-ci ildə bizə dövlət taxtları paylananda səhfən mənimlə qoşu torpağı, pay torpağı olan Məmmədova Gözəl Yusuf qızın adına, bax bu həmin 4 hektar yarım onun adına gəlib, ona düşən 50 sotu pay torpağı isə mənim adıma gəlib. İndi qalmışam məhkəmələrdədir. Ucar 16 sayılı idarə bizim bu müraciətimizə cavab olaraq heç bir nəticəsi olmadı, heç bir əncam çəkmədilər. Qanunsuz olaraq Məmmədova Gözəlin adına torpağı yazdılar. İndi mən xahiş edirəm məhkəmə eləyin. Bax bu yeni elektronlaşma ilə həmin bu 4 hektar yarım mənim adımdadır. Lakin Ucar 16 sayılı idarə yəni təkrar edirəm. Səhvən, qərəzçiliyi ilə hansı yolla Gözəlin adına yazıblar. İndi xahiş edirəm mən altı baş külfətəm, altı baş külfət torpağı mən əlimdən çıxar. Xahiş edirəm məhkəmə eləyin. Amil müəllim, salam. Mən sizə Ağbəşin Orta Qəsir kəndindən müraciət edirəm. Mustafayev Azər Nailoğlu. Sizdən xahiş edirəm ki, mənim bir ildir suyum gəlmir. Fərqli yerlərə müraciət eləmişəm, heç kəs baxmır. Qardaşım, qardaşımın yoldaşı. Su vermirlər mənə bir ildir. Ağaclarımı qurudurdular. Yonca səpmişəm, qalan yonca bu göy yoncadır. Qalan hamısı quruyub yanıb. Xahiş edirəm mənə köməkli eləsiniz. Qardaşımın yoldaşı deyir ki, burada mənim Bağdatda kör xəlifə. Mən heç kəs heç nə eləyə bilməz. Bu adamın öhdəsindən Ağdaşda heç kəs gələn, heç kəs sevətinə yadına da demişəm, bələdiyyəyə, icra hakiminə, prokuroru, məhkəmə, hamısı bilir. Daha şeylən mənə köməkli eləsiniz, mənə suyum gəlsin, əkin əkin, uşaqlarımı dolandırım. Yerimi sürdürüb qoymuşam təzəliklə. Təzəndən yonda səpəsiyəm, əkin əkəsiyəm, suyum gəlmir. Daha şeylən mənə köməkli eləsiniz. Sağ olun. Biz Qəbələ rayonu Dandıq kənd sakinləriyik. Nizami adlı şəxs bizi çıxılmaz vəziyyətə salmışdı. Belə ki, çox dərin kanallar qazmış, belə bir fövqəladə vəziyyət yaratmışdı. 11 hektar torpağa qarşı 40 hektar torpaq zəbt edir. Belə ki, bax, kanal qazıb, kanalın içi də dolubdur. Bax, dərinliyi sakin. 3 metr rahat var, yəni də 2 metr. Evlərimizin çox yaxın hissəsinə qədər qazıb gətiribdir kanalları. Çox təhlükəli bir vəziyyət yaratmışdı, bax budur. Çox çıxılmaz vəziyyətdəyik. Xahiş edirik bunu, işıqlandırmanızı xahiş edirik. Amir müəllim, salam. Mən Əliyeva Tahirə, Uliyev Təşəkkülün həyat yoldaşıyam. Yoldaşım sizə məhlələrinizin bərbad vəziyyətdə olmağı haqqında mesaj göndərmişdi. Siz ona demişdiniz ki, video şəklində çəkib bizə yönəldin. Baxın, bizim məhlələr bu vəziyyətdədir. Xəstə var, uşaq var, böyük var, kiçik var. Bu məhlələrdən heç cür keçmək olmur, yerimək olmur. Əmracan qəsəbəsinə bu yollar çəkilsin, asfaltlar çəkilsin, amma gördüyünüz kimi dalanlar, bir çox küçələr, bax, bu vəziyyətdədir. Çox xahiş edirik ki, bizim bu işimizə bir əlac edəsiniz. Çünki yoldaşım insult xəstəsi olduğu üçün o çəliklə yeriyir. Çəliklə də bu cür küçədə yerimək mümkün deyil. Ona görə də çox xahiş edirəm ki, yoldaşımın şikayətinə əsasən ona köməkli edəsiniz. Salam Amir müəllim. Daşkəsər rayonu Bayan kəndindən Alma Bağadılana yaşasma sevindən Qurbanov İlqar.
nəsib oğlucusu narahat edən. 34 ildir, bax bu gördüyünüz məhlə bizim idi. Bilmirəm indi işlə əlaqəsi olacaq, olmayacaq. Bax burada fevral-mart ayının üçündə qonşum Quliyev Hüseyin Eyvazoğlu öz başına yarıb məhləmin içini. Bax bu gördüyünüz fundamenti döküb, özünə zabor çəkmək istəyib. 98-ci ildən tələb olduğum vaxtdan bir nəfər Saşayam adında saymadığıma görə dindi nədir, kimisə saymamışam. O Saşayanın təbliğatlarının nəticəsidir, nədir ki, qanunsuzluqlar başa alıb gedir. Bax, yenə deyirəm, mənim məhləmin içini öz başına mart ayının üçündə, hətta videosunu çəkəndə bir 30-40 saniyəlik videolarda özləri də orada istifadə edirdilər. Xərç edilmə filə verirkən, onlardan da istifadə edəsiniz ki, 90-cı ildən bax, bu məhlə bizim yadımızdadır, bizim əlimizdədir. 2020-ci ildə də hətta atamla məhkəmə prosesi olub, atama daş atıb. Bu yer yenə bizdə olub, bu ilində də gəlib deyir ki, yox, bura mənimdir, mən buradan zabor çəkəcəm. Bax, bu da onun o bir tərəfdəki qonşunun evidir. Sağ olun.